Dünya bazarında AzeriLight markalı neftin qiyməti artıb. Azərbaycan neftinin bir bareli olan qiyməti 0.158 amerika dolları və ya 0.95% artaraq 61.69 dollar təşkil edib. Enerji məsələləri üzrə ekspert Emin Axundzadə qeyd edib ki, ötən həftə neft qiymətlərində oktyabr ayından etibarən ən yüksək, yəni təqribən 7.5% lik artım müşahidə edilib. Bu isə 50%-dən yuxarı həttə artım deməkdir. Buna təsir göstərən bir çox faktorlar var. Onlardan birincisi Peyvəndlə bağlı son dövrlərdə müsbət dinamikanın davam etməsi və dünyanın müxtəlif ölkələri tərəfindən artıq vaksinasiya prosesinə start verilməsidir. Bu istiqamətdə bilirsiniz, artıq bəzi ölkələrdə, məsələn İsraildə artıq əhalinin 30%-dən yuxarı hissəsi peyvənd olunub. Bu da təbii olaraq qlobal iqtisadiyyatın daha sürətli bir şəkildə canlanacağı, yəni qlobal iqtisadi aktivliyin daha tez bir zamanda bərpa oluna biləcəyi ilə bağlı bazarda ümidləri artırır və bu da təbii olaraq neftə olan tələbatın daha da artacağını, növbəti aylarda bu istiqamətdə ümidləri artırır və təbii olaraq bu da bazara öz müsbət təsirini göstərir. Digər tərəfdən isə son dövrlərdə biz müşahidə edirik ki, qlobal miqyaslı anbarlarda saxlanılan neft ehtiyatları kəskin bir şəkildə azalır. Ekspert Əmin Axundzadə vurğulayıb ki, neft qiymətlərinə təsir göstərən əsas məsələlərdən növbətiisi isə anbarlardakı ehtiyatların artıb azalmasıdır. Aprel və may aylarında bilirsiniz anbarlardakı ehtiyatlar sürətli bir şəkildə artmışdı və bu da öz növbəsində neft qiymətlərinə mənfi təsir göstərmiş. Və bu gün bilirsiniz, dünyada əsasən anbarlarda nefti Amerika Birləşmiş Ştatları və Çin saxlayır və biz müşahidə edirik ki, bu iki ölkənin anbarlarda saxladığı neft ehtiyatları son dövrlərdə kəskin azalır. Məsələn, Amerikada son 8 həftənin 7-sində anbarlardakı ehtiyatların azaldığı müşahidə edilir. Ötən ilin iyun ayından etibarən Birləşmiş Ştatlardakı ehtiyatlar 65 milyon bareldən çox azalıb. Çində isə Anbarlardakı ehtiyatlar son 1 ilin ən aşağı səviyyəsinə düşüb. Bu da təbii olaraq bazarlarda tələb üzərindəki təklifin ciddi şəkildə aşağı düşməsi ilə nəticələnir. Hətta OPEC+ Plus ölkələri hesab edir ki, cari ilin iyul və avqust aylarında anbarlardakı ehtiyatlar təqribən pandemiyadan əvvəlki səviyyəyə çatacaq. Bu da öz növbəsində izafi neft ehtiyatlarının bazardan yığılmasına səbəb olacaq. Emin Akhundzadənin sözlərinə görə, neftin qiymətlərinin artma səbəblərindən digəri isə OPEC+ Plus tərəfindən neft hasilatının azalması istiqamətində atılan addımlardı. Son dövrlərdə biz OPEC+ Plus ölkələrinin icra səviyyələrinin artdığını, hətta OPEC+ Plus ölkələrinin neft hasilatını azaldılması istiqamətində daha intizamlı davrandığını e, müşahidə edirik. Bilirsiniz, e, yanvar ayında OPEC ölkələrinin neft hasilatı e, gündəlik 160 min barel sadəcə artdı. Yəni bu ona əsas verir ki, əslində OPEC ölkələri öz e, öhdəliklərini artıqlaması ilə yerinə yetirdilər. Ekspert bildirib ki, son dövrlərdə tələb tərəfində də canlanma müşahidə olunur. Dünyanın 1 nömrəli iqtisadiyyatına malik olan ölkəsi Amerikada iqtisadi aktivliyin bərpa olunması gələcəkdə neftə olan tələbatı daha da sürətləndirəcək. Bu da bazara təsirini göstərmiş olacaq. Yəni bir tərəfdən tələbatın qlobal miqyasda canlanması, digər tərəfdən isə izafi neft ehtiyatlarının tədricən yığıltdırılması öz növbəsində Tələb və təklif arasındakı disbalansın ciddi şəkildə azalması neftin qiymətlərinin dəyişməsinə təsir göstərir. Ekspert Əmin Axundzadə deyib ki, Azərbaycanda vaksinasiya prosesinin başlanılması cari ilin 2-ci rübündən iqtisadi aktivliyin daha da qlobal miqyasda artacağını, eyni zamanda hava yollarının istiləşəcəyini nəzərə alsaq, hava nəqliyyatında da bu istiqamətdə canlanmanı müşahidə edə bilərik. Bu da tələb tərəfində müsbət təsirini göstərəcək. Xatırladaq ki, Ötən həftə ərzində, yəni 1 5 fevral tarixində dünya bazarında Azərlayt markalı neftin bir barelinin orta qiyməti 58,91 dollara bərabər olub. Bu, əvvəlki həftənin orta qiyməti ilə müqayisədə 2,7 dollar və ya 4,8% çoxdur. Belə ki, ötən həftə ərzində ən yüksək göstərici 60,51 dollar təşkil edib. Ən minimal göstərici isə 56,68 dollar səviyyəsində olub.